Biznes statistikası sahəsində məlumatların toplanması, işlənilməsi, təhlili, nəşri və yayımlanması işlərini gücləndirmək məqsədilə Dövlət Statistika Komitəsinə və İqtisadiyyat Nazirliyi yanında Dövlət Vergi Xidmətinə Dəstək Twinning layihəsinin yekunlarına həsr olunan konferans keçirildi. Tədbirdə dövlət qurumlarının nümayəndələri ilə yanaşı, ölkəmizdə akreditə olunmuş bir sıra səfirlik və beynəlxalq təşkilatların rəhbərləri, xarici ölkələrin statistika komitələrinin təmsilçiləri iştirak etdilər. Konfransda açılış nitqi ilə çıxış edən Dövlət Statistika Komitəsinin sədri Tahir Budaqov layihənin məqsədinin ölkədə biznes statistikasının Avropa standartlarına uyğunlaşdırılması olduğunu bildirdi. Biz artıq Avropa İttifaqı ilə əməkdaşlıq çərçivəsində 3 twinning layihəsi və 1 texniki yardım layihəsini həyata keçirmişdik və bugün yekunun vurduruq bu 3-cü twinning layihəsinin də mahiyyəti ölkədə biznes statistikasının Avropa standartlarına uyğunlaşdırılması və bu prosesdə həm Dövlət Statistika Komitəsinin və eyni zamanda İqtisadiyyat Nazirliyi yanında Dövlət Vergi Xidmətinin mütəxəssislərinin potensialının artırılmasından ibarət olmuşdur. Və bugün tədbirdə də gördüyünüz kimi bu layihə çərçivəsində tərəfdaş ölkələr kimi, əsas tərəfdaş ölkə kimi Finlandiya statistikası bürosu çıxış etmişdir. Eyni zamanda digər bizim tərəfdaş ölkələr kimi Litva statistika departamenti və Niderland statistika bürosu da iştirak etmişdir. Dünya Bankının Azərbaycan üzrə nümayəndəliyinin rəhbəri Sara Michael isə çıxışı zamanı qurumun uzun müddət ərzində yerli benefisiarlarla əməkdaşlıq etdiyini vurguladı. Azərbaycanda bu layihəni həyata keçirmiş benefisiarları layihənin uğurlu nəticələrlə bağlı təbrik edirəm. Dünya Bankı da müvafiq siyasətlərin formalaşdırılması, monitoring və qiymətləndirmə proseslərinin aparılması baxımından rəsmi statistikaya olduqca böyük önəm verir və onların məlumatlarına əsaslanır. Uzun müddət ərzində biz bu layihə çərçivəsində iştirak etmiş yerli benefisiarlarla əməkdaşlıq etmişik. Xüsusilə Dövlət Vergi Xidmətinə müvafiq yardım əməliyyatları həyata keçirmişik. Azərbaycanda vergi sahəsində müvafiq layihə sorğularının aparılması, hesablama mexanizmlərinin ərsəyə gətirilməsi baxımından yardım layihələrini reallaşdırmışıq. Qeyd edək ki, Twinning layihəsinin uğurlu icrasını təmin etmək üçün bir çox digər ölkələrdən də proqrama mütəxəssislər cəlb olunub və layihə çərçivəsində qarşılıqlı səfərlər təşkil edilib.